Muhammed Ali Muhammed'e salavat etsin inşallah. Allahümme salli ala Muhammed. Muhterem müminler ve müminler. İnşallah Hanım Fatime Zehra Salamullah İlhan'ın şehadet günleri arefesinde Dönemde mevlisiniz var değilsin, elbizlerin şirakiyen burada değilirdi. Sağ olun. Selam. İnşallah bugünle mevlisimiz devam edeyim. Mevlisin fermanası budur ki, mevlisimiz budur ki, bugün ikinci gündü. Dünen Ali tevessül duası okundu. Dünen ziyaret aşırı okundu. Bugün de inşallah tevessül duası okundu. Tevessül duası okundan sonra Söhbətimiz olacaq, müəllimimiz üzərində alimlər inşallah dəvət buyurublar. Ondan sonra da bizim hörmətli sevgilimiz Əhl-i Beyt qapısının özünün dərinə görə mövkəri, amma bizim mənim təbirimizə, mənim qapışımıza həm mövkədir, həm də Əhl-i Beyt qapısının mülgülüdür. Onların fəzilətindən bizlərə gözəl bilə ab-ı hava ilə cəhzər olur. Seyyid Sabir burada iştirak edir inşallah. Onunla bağlam özümüzün nə salamatlığına salavat etsin inşallah. Allahumma səllə Muhammed və ali Muhammed. Mənim sizdən, hamımızdan xahişim, əvvəla dəvət və ya eşidib gələnlərdən hamımızdan xahiş edirdi kiçik kimi. Sizin xidmətiniz kimi xahiş olunur, telefonlarınızın səsini arasınız. Xahiş olunur ki, ya atalar, uşaqları onların yanındadırsa, nəvaziş edib uşaqlara danışmağa fürsət verməsinlər. Ya da uşaqlar anaları ilə bağlanırsə, biraz buna diqqət edəsinlər ki, daha biz naməhrəmin səsini eşidib, bu məclisin fəzilətini əldən verməyək. Məsciddə bitişik yuxarı təhkədə də yer var, aşağı təhkədə də yer var, çöldəki təhkədə də yer var. Yəni, hər kəs harada oturmaq istəyirsə, bu gələbilər, yəni ixtiyar sahibidir, hər yerdə səs eşidilir, mikrofon, kamerada, çöldə də var, çöldə, təhkədə yerdə var. Yəni, ərzim budur ki, inşallah ki, Allah bizim bu yerimizə bərəkət də verir Allahın köməkində. İnşallah Məşəd Tofiq təvəssül duasını oxuyacaq və təvəssül duasından sonra da mərasimimizi başlayırıq. Peyğəmbər və Əhl-i Beyt həqqində salavat etsin onun üçün. Allahumma salli ala Muhammed və ali Muhammed. Qəbul olmağından ötəri canı bir salavat seçin. Allahumma salli ala صلى على محمد وآل محمد بسم الله الرحمن الرحيم اللهم إني أسألك وأتوجه إليك بنبيك نبي الرحمة محمد صلى الله عليه وآله يا أبا القاسم يا رسول الله يا إمام الرحمة يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا Sunny.
Muhammed Talibin Ya Hüccetallahu ala kalbi Ya Seyyidena ve Mevlana İnna tevecehna ve isteşfe'na وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها سيدنا ومبلانا إنا توجهنا سيدنا ومبلانا إنا توجهنا واستشبعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا يدي حاجاتنا يا وجيها سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند الله يا وجيها سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند الله اشفع لنا عند Bismillahirrahmanirrahim Ya saadeti ve mali inni tevecehtu bikum a'immeti ve uddeti li yawmi fajri ve hajati ila Allahi ve tevesseltu bikum ila Allah ve isteşfa'tu bikum ila Allah فاشفعوا لي عند الله واستنقذوني من ذنوبي عند الله فإنكم وسيلتي إلى الله بحبكم وبقربكم
ارجو نجاتم من الله صلى الله عليهم اجمعين ولا انا الله اعداء الله ظالمهم من الاولين لا انا الله اعداء الله ظالمهم من الاولين آمين اللهم بارك في محمد وعلى اهل بيته وتجبيس Allah'a vasıta tuttuk. Peygamberi ve masum imamları her hansı niyetimizden ötürü Allah tebarek ve teala bizi bu tebessümümüzü eşidip kabul edesin inşallah. Bu tebessümle nahak yere zindanlı olan müminler var, ruhaniler var. Allah zindanın bağlı kapılarının onların yüzüne açık karar versin. Allah'ın böyle özel Allah'ın zatında askerlerimiz var. Ve en büyük düşmanlarımız ki var serhat boyunda Ermeniler. Allah bütün askerlerimizi Ermenilerin ve Ermeni perest zabitlerinin şerrinden hepsi mahfuz eylesin. Allah'ın böyle öz Allah'ın zatında Allah Ahl-i Beyt'in düşmanları her yerde var ki Ahl-i Beyt'in zamanasında olan düşmanları bellidir ki Hanım Zehra'nı şehadete getirdiler. Ve o düşmanların müasirleri, selefleri, İslam düşmanları var ki Allah onları tez bir zamanda mahv ve nabud eylesin. Amin. Allah'ın böyle öz Allah'ın hatırına bu dualarımızı kabul eylesin. Amin. İnşallah Peygamber ve Ahl-i Beyt'e bir salavat duyuyor. Allahümme salli ala Muhammed. Yine de hoşumuz bu. Ağam Münzer'i buyurur ki ağladı. Ağladıp ağladana şahsen özü nazir ola, ananın yaşı olan yerde bala hazır ola. Yani o kes ki hem ağladır, hem özü ağlayır. İmam Zaman hem ağladıp ağladana özü nazirdir. Yani bakır, nezaret edir, anasının yaşı olan yerde bala hazır ola. Yani bil ki İmam Zaman Aleyhisselam da bizim bu tazirde olduğumuza inşallah dikkat edin. İnşallah Kerbala Eşen bizim kendimizin oğludur. Ondan bizim fakirlenmeye ihtiyarımız var. Daha uzak gurbette Almanya'da İslam tebliğ edin. Allah onun canını selamet eylesin. Tabi nimetdir ki neçə illərdir ki bu Eyyam-ı Fatimiyyəni burada olmurdu. Allah nasip eylədi Kerbala Eşen Eyyam-ı Fatimiyyəni inşallah burada bizlə bu ili qeyd edir, onun elmindən bəhrələnəcəyik, onun elminin bərəkətli olmasına və bizim də ədəblə ona qulaq asmağımızdan xatir salavatdır inşallah. Allahümme salli ala Muhammed və ali Muhammed. İmam Zaman ağaya baş sağladığı ünvanında salavatdır inşallah. Allahümme salli ala Muhammed və ali Muhammed. الرحمن الرحيم الحمد لله رب العالمين ثم الصلاة والسلام على سيدنا أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى الطاهرين ولعنة الله على أعدائهم أجمعين إلى يوم الدين أما بعد Mən də öz növbəndə xanım Zəhra Salamunla Əleyhanın şəhadətini ilk öncə Ağa Zaman, İmam Zamanımıza və sonra isə siz möminlərə təsliyyət və başsağlığı verirəm. Fatimə Zəhra Salamunla Əleyhanın Allah yanında Qur'an-ı Kerimdə, Peyğəmbərin yanında olan məqamı,
ve onun ucalığı ve her bir məclisi ki Fatime-i Zehra salamunla aleyha hakkında barisinde kesilirse məclisin büyüklüğü, kişiliğinin aslı olmayarak yəqinimiz var ki İmam Zaman ağanın da belə məclislərdə böyük bir inayəti var. Və Allahdan arzum budur ki, Allah Teala bizim bu mərasimi ixlasla, xalis niyyətlə qəbul eləsin inşallah. Amin. Amin. Allah Teala Qur'an-ı Kerimdə vəhi məsələsinə bir çox ayələrdə toxunur. Biz bilirik ki, hər bir insanın hissiyatı var. Göz görmə, qulaq eşitmə, iyləmə, dadma, məhs etmək. Amma bir hissiyat da var ki, Allah Teala onu peyğəmbər və imamlara veribdi. Allah Teala Qur'an-ı Kerimdə vəhidən söz açarkən vəhiyi bir neçə mənaya gətirir. Fussilət surəsində buyurur ki, وَاَوْفَا ف۪ي كُلِّ السَّمَاءِ اَمْرَ Yani Allah Teala göylere vahy etti. Göylere vahy olmak burada mecazi anlamdadır. Mənası da bundan ibarətdir ki, Allah Teala göyleri ve yeri yarattı. Göyler ve yer öz nəzmiyle, Allah buyuran nəzmiyle, intizamla hərəkətdədirlər. Heç vaxt öz oxlarından qırağa çıxmazlar. Quranın digər ayəsində də toxunur. Deyir, yer ve göyə dedi ki, məndən itaat edin. Onlar da dedilər, təslim oldu. Burada vəhy, yəni Allah Teala belə bir qanun verib bu təbiətə ki, təbiət öz intizamı ilə hərəkətdədir. Bir vəhyin mənası bu kainata verilən qanunlardan söhbət açır. İkinci vəhy isə Allah Teala Quranda buyurur və əvhə rabbukə ilən nəhr. Allah bal arısına vəhy elədi. Bu hansı vəhidir? Bu vəhy ondan ibarətdir ki, Allah Teala hər bir heyvanın quruluşunda qanunlar qoyubdu. Bal arısı yaradıb onu, elə bir proqramı var ki, gedir dağlardan Allahın buyurduğuna görə evlər düzəldir özü üçün, güllərdən, çiçəklərdən şirə çəkir və sonra bal hazırlayır. Qarışqanı götürək, gecə gündüz işləyir, taqqış azıqəsini özü üçün hazırlayır. Hətta elə bir bu heyvanların kiçik də olsa belə hərəkətləri olur ki, insanı düşünməyə vadar edir. Yazırlar ki, qarışqa buğdanı yuvasına aparmamışdan qabaq onu dörd dik edir. Niyə dörd dik edir? Dörd dikə ona görə edir ki, yuvasında tikərməsin. Baxın, Allah Teala hər bir xırda heyvan olsa da belə bir vəhy verib ona, bir proqram qoyub onun üçün. Üçüncü vəhy Quranda buyurur, fəxərəcə alə qəvmihi minəl məhrabi fəəvhə aleyhim. Zəkəriyyə aleyhissalam, yaşlı vaxtında Allah Teala ona Yəhya aleyhissalamı bəşarət verdi, muşluluq verdi.
Yahya Aleyhisselam'ın muşluluğun alından sonra oruç tutarak işaretle çöldeki insanlara bildirdi ki, 3 gün ibadetle meşgul olun. Ve burada da ayette buyurur ki, فَخَرَجَ عَلَى قَوْمِهِ قَوْمِنَ تَرَفْ خَارِجُ oldu çıxdı فَاَوْهَ عَلَيْهِمْ onlara işare elədi. Bir vəhvi mənası da işaret. Digər bir ayədə buyurur və innəş şeyatinə ləyuhunə ilə əvliyəihim şeytanlar öz dostlarına vəhy eləyərlər. Vəhy nədir? Vəsvəsə eləyərlər. Öz yaxın dostlarına, dostları kimdir? O şəxslərdir ki, şeytanın tərəfinə gedərlər. İnsan günah eləyir. Çox vaxtı məsuliyyətdən qaçmaq üçün atır şeytanın boynuna. Bir şeytan elədi. Amma günahda bir neçə amillər var. Biri şeytandır, ən böyüksə nəfsdir. 5-ci vəhi nədir? 5-ci vəhi həmin bizim bildiyimiz həqiqi vəhidir. Buyurur ki, كَذَٰلِكَ يُوحَ اِلَيْكَ وَاِلَى الَّذ۪ينَ مِنْ قَبْلِكَ Ey Peygamber, sənə vəhiy olduğu kimi keçmiş peyğəmbərlərə də vəhiy olur deyir. Bizim başa düşdüyümüz vəhiy bundan ibarətdir ki, Allah Teala bütün peyğəmbərlərə Cəbrail vasitəsilə, Quranda da buyurur ki, bu vəhiylər 3 vasitə ilə peyğəmbərlərə yetişirdi. Birincisi, birbaşa peyğəmbərə vəhiy gəlirdi. Baxın, birbaşa direkt olaraq peyğəmbərə gələn vəhiy budur ki, Quran-ı Kərim bir dəfəli peyğəmbərimizin qəlbinə nazil oldu. Çünki bizim etiqadımıza görə və əhl-i sünnə rivayətlərində də var ki, Quran 2 dəfə nazil olub, bir dəfidir, Qədir gecəsində bir dəfəli peyğəmbərin qəlbinə nazil olub, bir də tədricidir. 23 il ərzində hissə hissə, ayə ayə, sura sura nazil olubdur. Birinci yolu budur. İkinci yolu bir vasitə iləndir. Allah Teala səsi bir şeydə icad eləyir. Məsələn, Tur dağında səsini icad elədi Musa əleyhissalam, o səslə o dağın üzünü tutub danışdı. Və yaxud da ağacla danışdı. Allah Teala səsini ağacda icad etməklə bir vasitə ilə pərdə arxası deyilir Quranda, o vasitə ilə peyğəmbərlə əlaqə saxlayır. Üçüncü isə mələklər vasitəsi ilə, məxsusən də Cəbrəyil əleyhissalam. Deməli, peyğəmbərlər vəhyi 3 yolla əldə edirlər. 6-cı vəhiy budur ki, Allah Quranda buyurur və əvhəynə ilə ümmi Musa ən ərziyə. Biz Musanın anasına vəhiy etdik ki, Musaya süt versin, qorxan vaxtı onu bir tabuta qoyub Nil çayına buraxsın. O bildiyiniz hadisədir ki, məşhur hadisə, Firavun oğlan uşaqları qətlə yetirirdi. Musa əleyhissalamın anası da uşağından qorxduğuna görə Allah tərəfindən ona vəhiy gəldi. Amma Musa əleyhissalamın anası peyğəmbər deyildi ki, ona vəhiy gələ. Burada vəhiy isə ilham mənasındadır. Yəni qəlbinə ilham oldu. Quranın bu ayəsinə görə ilham mənasındadır. Bir vəhiy də varımızdır ki, Allah buyurur, Ya Məryəm, innallaha istəfaki və təhərəki və istəfaki ələ nisailə aləmin. Bir vəhiy də bundan ibarətdir ki, Allah Məryəmə buyurdu, Ey Məryəm, Allah səni seçib, səni paçlandırıb və bütün dünya xanımlarına üstün qərar veribdi. Birbaşa, Məryəm salamunla əleyhə müraciət edir. Və yaxud da Məryəm salamunla əleyhə uşağı dünyaya gətirməkdə
birbaşa deyir, mələk qabağında təməssül elədi. Amma Məryəm peyğəmbər deyildi. Deməli, vəhyimiz yenə iki yerə bölə bilərik. Bir peyğəmbərlik vəhyi var. Bir də qeyri peyğəmbərlik vəhyi. Allah Teala Məryəm salamunla əleyhaya vəhyi göndərir, onun uca məqamına yetişdiyini bildirir. Və ona müjdə verir İsa'nın doğuşunu. Amma peyğəmbərlərə gələn vəhy müjdə ilə, tərif ilə əlavə təbliğatı insanlara çatdırmağı, şəri hökmləri insanlara çatdırmağı bildirir. Və buna görə hədislərdə buyurulur ki, Məryəm salamunla əleyha mühəddəsə idi. Yəni, mələk onunla danışardı. Xanım Zəhra salamunla əleyhanın da çoxlu ləqəbləri var. Bir ləqəbi də mühəddəsə idi. Və rivayətlərimizə görə buyurulur ki, Xanım Zəhra salamunla əleyhaya Cəbrail nazil olurdu. Və xanım Zəhraya sözləri deyir və Əli ibn Əbi Talib əleyhissalam da imla edirdi. Ona görə deyilən müshəf-i Fatimə salamunla əleyha. Fatimənin müshəfi, Fatimənin səhifəsi. Rivayətlərimizə görə bu müshəfdə Allah Teala Peyğəmbər rəhmətə gedəndən sonra Fatimə Zəhra salamunla əleyhaya təsliyyət demək üçün, ona ürək dirək vermək üçün gözəl sözlər buyururdu. Və xanım Zəhraya təsəlli vermək üçün onun gələcək övladları haqqında danışırdı. Bu, onun bərəkətli nəsli haqqında danışırdı. Və bu müshəfdə rivayətlərimizə görə bir-bir imamların əlindən ötürülüb, və indi də 12-ci imamımız Sahibəz-Zamanın əlindədir. Salam edin. Bu ayədə Allah Teala Məryəmi buyurur, səni paklandırdım. Baxın, xanım Zəhra salamunla əleyha haqqında da Quranda gözəl ayələrimiz var. Əhzab surəsi 33-cü ayə. Buyurur ki, innama yuridullah li yushibə ənkumur ritsə əhləlbəyt və yutəhhirəkum tətira. Allah siz əhl-i beytdən çirkinlikləri təmizləyib və sizi paşlandırıb. Əhl-i sünnə alimləri öz kitablarında təkid edirlər. Səhih-i Müslimdə Müslümin Şapuri yazır ki, Ayşə nəql edir? Tədhir ayəsi nazil olanda Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Əlini, Fatiməni, Həsəni, Hüseyni çağırıb Əbanın altına saldı və dua oxudu. Və bu ayə Əhl-i Beyt haqqında nazil oldu. Təbəri, Muhammed ibn Cüreyri Təbəri, tarixi Təbərini yazan 20 hədis gətirir. Və 20 hədisdə Ayşədən, Ümmü Sələmədən, Ömər ibn Ümmü Sələmədən, Ömər ibn Süsim olub, o məşhur Ömər deyil, ha. Ömər ibn Əbdüssələmə, ya Əbdüssələmə də deyirdilər, ya Ümmü Sələmə də deyirdilər. Ümmü Sələmə Peyğəmbərin xanımı olub. Uhud döyüşündən sonra yoldaşı şəhid oldu, Peyğəmbər Ümmü Sələmə ilə evləndi və oğlu Öməri də Peyğəmbərin evinə gətirdi. Həmin bu Ömər Əli ibn Əbi Talib əleyhissalama çox bağlı idi. Əli ibn Əbi Talib əleyhissalama çox bağlı idi. Hətta Əli ibn Əbi Talib əleyhissalam Cəmən döyüşünə gedəndə tarixçilər yazırlar ki, gəldi Ümmü Sələmənin evinə, Mədinədən çıxanda Ümmü Sələmənin evinə gəldi və onunla vidalaşdı. Ümmü Sələmə dedi, ya Əli, haq sənləndir, sən də haqlansan. Amma Peyğəmbərin buyurduğu olmasaydı ki, ey Peyğəmbərin xanımları, evinizdən çölə çıxmayın,
Mən də ya Əli sənlə gələrdim. Amma oğlum Ömər'i əmanət olaraq sənin yanında göndərirəm. Belə də oldu. Ömər Ümmü Sələmənin dediyi kimi Əliyə sadiq qaldı və hətta Nəhcül Bəlağədə də gəlib tarixlər də yazır ki, bir müddət Bəhreyində Əli ibn Əbi Talib əleyhissalamın valisi idi. Və Nəhcül Bəlağə də gəlib deyir ki, Əli ibn Əbi Talib əleyhissalam Siffin döyüşündən öncə bir məktub yazır ona, Ömərə, Ümmü Sələmənin oğluna. Yazır ki, Ömər, mən səndən çox razıyam. Əmanətə riayət elədin, gözəl validi etdin. Amma Siffin döyüşüdür, istəyirəm ki, sən mənim yanımda olasan. Səninlə mənim arxam güclənər. Sözə baxın. Səninlə mənim arxam güclənər, qolum qüvvətlənər. Nəsul balada da gəlir. Görəndə Ömər nə səviyyəyə çatıb ki, Əli ibn Əbi Talib əleyhissalam bu gözəl sözü onun haqqında deyir. Ömər ibn Ümmü Sələmə də bu hədisi nəql edir. Ümmü Sələmə də Təhir ayəsinin nəzdində gələn hədisi nəql edir. Deyir ki, bəli, Peyğəmbər Əlini, Həsəni, Hüseyni, Fatiməni əbanın altına saldı və dedim, ya Peyğəmbər, mən də bunlardanam. Peyğəmbər buyurdu, Ümmü Sələmə, sən xeyirlisən, xeyr əhlisən, amma Əhl-i Beytin hesabı ayrıdır. Baxın, əgər Əhzab surəsinə diqqət etsük, biraz elmi gətirək, diqqət etsük, görəcək ki, Əhzab surəsinin 33-cü ayəsindən öncə olan ayətlər, bu ondan sonra gələn ayətlər ərəb dilində olan kunna və tunna şəxs əvəzlikləri ilə işlədilir. Yəni, ərəb dilində kunna və tunna qadın cinsinə, cəm qadın cinslərinə aid olur. Yəni, Əhzab surəsinin 33-cü ayəsindən öncə və sonraki ayələr Peyğəmbərin xanımları haqqındadır. Amma Təhir ayəsinə gələndə isə Təhir ayəsində buyurur kum. Kum nədir? Kişilər cinsinə aiddir. Bu ayə göstərir ki, bu ayə Əhl-i Beyt haqqındadır, Peyğəmbərin xanımlarına şamil olunur. Suyuti Camiu Sərir adlı kitabında buna bir dəlil də gətirir. Deyir, Peyğəmbər buyurdu, Əvvələ mən yulhiqəni min əhli əntiya Fatimə və əvvələ mən yulhiqəni min əzvacı ya Zeynəb. Deyir ki, Peyğəmbərimiz, mənə Əhl-i Beytdən ilk qovuşan Fatimə olacaq və əzvacımdan, zövcələrimdən ilk qovuşan isə Zeynəb olacaq. Hədisə diqqət edin, Əhl-i Sünnə kitabına gəldi. Burada Peyğəmbərimiz ayırır. Ayırmağı da bundan ibarətdir ki, deyir, Əhl-i Beytimdən mənə ilk qovuşan Fatimə olacaq. Amma zövcələrimdən ilk qovuşan isə Zeynəb olacaq. Deməli, zövcə ilə Əhl-i Beytin hesabı ayrıdır. Yenə bir hədis gətirin. Zeyd ibn Ərqəm, Peyğəmbər sahabəsidir. Bu, o şəxsdir ki, İmam Hüseyn əleyhissalamın kəsilmiş başını Kufədə bazarda aparanda, Kufədə, Nizədə Kəhf surəsinin ayəsini oxuyurdu. Kəhf surəsinin ayəsini oxuyurdu. Zeyd ibn Ərqəm rivayət edir ki, mən Hüseynin kəsilmiş başını Nizədə gördüm ki, Kəhf surəsindən oxuyur. Ondan sonra ağladım, dedim, bəli, ey Peyğəmbərin övladı, sənin dastanın, Əshab-ı Kəhfin dastanından da dəhşətlidir. Çünki səni Peyğəmbər ümməti qətlə yetirdi. Zeyd ibn Ərqəm odur, Kərbəla vaqiyasından sonra da sağ qalmışdı. Zeyd ibn Ərqəm deyir, Peyğəmbər buyurdu, and olsun Allaha, həqiqətən zövcə bir kişi ilə həyat qurub yaşayırsa, övlədən sonra, axşam çağı, əgər ona boşanmaq verərsə, o
həmin kişiyə naməhrəmdir, evinə getməlidir. Baxın, burada bir fərq vardır. Fərq ona ibarətdir ki, zövcə əhl-i beytdən ola bilməz, xanımlar əhl-i beytdən ola bilməz, insanın həyat yoldaşı əhl-i beytdən ola bilməz, Quranın baxımına görə. Çünki əhl-i beyt qızdır, oğlandır, əmoğludur, bunlara boşanma yoxdur ki. Bunlar əgər pis də olsa belə, yaxşı da olsa belə, yenə də sənin qohumundur. Yenə də sənin əqrabandır. Yenə də sənin əhl-i beytündür. Amma sən birisi ilə evlənəsən, bir hadisə baş verə, gedəsən mollanın yanına, boşanmanı oxuyasan, o qadın sənə daha bicana olur. Deməli, əhl-i beyt nədir? Əhl-i beytin hesabı Peyğəmbərin, xanımlarının hesabından ayrıdır. Və bu ayədə Allah Teala Fatimə-i Zəhra salamunla əleyhənə neyibdir? Paşlandırıbdır. Allah Məryəm salamunla əleyhə haqqında da deyir ki, Allah səni paşlandırıb, xanım Zəhra salamunla əleyhə haqqında da bu söz keçir. Allah buyurur, İnnəhu lə Qur'anun kərim, la yamussuhu illə mütəhərun. Qur'an kərimdir, Qur'an kəramətdir. Qur'andan nə istəsin, mənəvi şeylərdən Qur'an sənə verər, şücaət istəsin verər, əxlaq istəsin verər, ədəb istəsin verər. Amma Qur'anın dərinliklərini bilənlər kimlərdir? Buyurur, la yamussuhu illə mütəhərun. Qur'ana toxunanlar paçlardır, paç olmuşlardır. Qur'ana toxunanlar paç olmuşlardır. Ərəb dilində məs toxunmaq deməkdir. Məsih isə əlini sürtmək deməkdir. Qur'ana toxunmaq bu ayədə İmam Fəxr Razi də deyir ki, məqsəd zahiri toxunmaq deyil. Bəlkə Qur'anın batini elmlərini ələ gətirməkdir. Yəni, Fəxr ayəsinə aid olan şəxsləri ki, Əli idi, Fatimə idi, Həsən idi, Hüseyn idi, bunlar Qur'anın batininə alimdirlər. Bunlar Qur'anı gözəl başa düşürlər. Bunlar Qur'andan gözəl istifadə edirlər. Xanım Zəhra salamun və Leyhanın bir gözəl məqamı da buydu. Salavat əliyyə. Allahümme səllə Muhammed və aleyhi Muhammed. Əhl-i beytə olan məhəbbət. Allah təala Quranda bizə əhl-i beyti bildirdi. Bildirdi ki, əhl-i beyt kimlərdir. Bunun haqqında danışdı. Amma Allah-u Teala Quranda buyurur, söhbətin ədəbi var. Axırda sualı verirsin, bayağı demişdim sənə. Quranda buyurur ki, Şura 23-cü ayədə Qul la əsəlukum aleyhi əcrən illəl məbəddətə fil qurba. Dedi, ya Peyğəmbər, de ki, sizdən öz risalətimin önündə heç bir əcr, mükafat istəmirəm. Baxın, Şüheyb əleyhissalam da, Nuh əleyhissalam da, Hud əleyhissalam da, Salih əleyhissalam, bütün peyğəmbərlər də öz risaləti önündə əcr istəmirlər. Amma Allahdan təkcə bizim peyğəmbərin əcrini əhl-i beytə olan məhəbbəti bildirir. Buyurur, ya Peyğəmbər, de ki, heç bir əcr mükafat istəmirəm, illəl məbəddətə fil qurba. Məgər, əhl-i beyti olan məhəbbət. İndi bu ayədə məbəddət gəlir, məhəbbət gəlmir. Biz məcburuyuz məhəbbət tərcümə eləyək ki, başa düşürsün. Məbəddət nədir? Məbəddət, yəni, o məbəddətdir ki, məhəbbətdir ki, qəlblə, ürəklə ola. Məbəddət odur ki, həm qəlblə, ürəklə ola, həm də insan məhəbbətlə yanaşı əhl-i beytdən itaət eləyə. İn kuntum tuhibbun Allah fəttəbi'uni. Əgər Allahı sevirsinizsə, məndən itaət eləyin. Allah buyurur, Ali İmran surəsi. Əgər məni sevirsinizsə, məndən itaət eləyin.
sevmək kifayət eləmir. Sevginin yanında bir itaat ola. Baxın, sünni aləmində bir çox alimlər olublar. İmamlar haqqında müstəqil kitab da yazıblar. Biri Sirkli bin Cozidir, Təskir Ədil Xəvas. Biri Yenab-ül Məbəddəni yazan Qənduzidir, Əbu Süleyman Qənduzi. İmamları həsr ediblər. Səbaibul Muhridəni yazan İbn Heytəmidir. Bir çoxları kitablar yazıblar 12 imam haqqında, Əhl-i Beyt haqqında. Və öz məhəbbətlərini Əhl-i Beytə imamlara bəsləyiblər. İmam kimi qəbul etməsələr də məhəbbətlərini bildiriblər. Onlardan biri də Muhammed ibn İdrisi Şafiyidir, İmam Şafiyi. Onun gözəl bir şeiri var. Deyir, Ya Əhləl Beyt Rəsulullah hubbukum Hərzun minəllahi fil Qur'ani ənzələ. Deyir, ey Allahın Rəsulunun Əhl-i Beyti, sizin məhəbbətiniz Qur'anda hamına vacib olubdur. Kafakum min azim el qadri annakum man lam yusalli aleikum da salat ala. Deyir, əgər sizə namazda kimsə salavat deməsə, onun namazı namaz deyil. Onun namazı namaz deyil. Diqqət edin, İmam Şafii deyir bunu. Əhl-i sünnə iştihadının banisi, Şafii məzhəbinin banisi. Digər birisi, Əhl-i sünnə alimi İbn Əbdülbirri Əndalusi Əl-İsabəni yazan, Fi Təmyiz-i Səhabəni yazan. O da Əhl-i Beytə çox eşqli idi. Amma Əli, Fatimə o qədər məzlum idilər ki, kim o vaxtı Əhl-i Beytdən yazardısa, ona şiyə deyərdilər, ona rafizi deyərdilər. Ona görə Şafii digər şeirində deyir ki, əgər məni Əhl-i Beytə olan məhəbbətlə suçluyursunuzsa, bilin ki, mən həqiqi rafiziyəm. Mən rafiziyəm. Əgər Əhl-i Beyti sevmək düşmənçilikdirsə, mən həqiqi rafiziyəm. Baxın, Əhl-i Beyti məzlumluğu bundadır. Bir sünnə alimi Əli kimdir? Əlini ən azı bir xəlifə kimi qəbul edirlər. Hətta bir tarixi bir məsələyə diqqət edin. Bir şey açıram. O da bundan ibarətdir ki, Əhməd ibn Həmbəli ki, Həmbəli məzhəbinin banisidir, ondan öncəyə qədər üç xəlifəni qəbul edirdilər. Əbu Bəkir, Ömər, Osman, Əlini xəlifə kimi qəbul edəmirdilər. Əhl-i sünnə cəmiyyəti qəbul edəmirdi Əhl-i İslam. Hətta Əlinin məzlumiyyəti buydu ki, biz Kufə şiələri deyirik, biz deyən şiələrdən deyildilər. Əlini Osmanı üstünlüyünü bildirirdilər. Bir misal gətirirəm. Məqdər Əbu Mixnəf var. İmam Hüseyn Əl-İslam haqqında yazır. Çox onu şiə bilir. Amma o elə şiə idi ki, Əlini Osmandan üstün bilirdi. Amma Əbu Bəkir Öməri Əlidən üstün bilirdi. Əhməd ibn Həmbəl gəldi, Həmbəli məzhəbini yaratdı və Həmbəli məzhəbini yaradığından sonra tərbi deyirlər, məsələyi tərbi, dördülük, Xulafay Raşidin deyirlər. Raşidin xəlifəsi olaraq Əlini də qatdı dördüncü, üçüncü xəlifələrin yanına. Yəni, dörd xəlifə kimi qəbul edir. Əlinin məzlumiyyətidir, ya. Baxın, Əhmədi ilə Həmbələ kimi. Həmin indi bu şəxslər Əhl-i Beytdən oturub yazırlar, bunlara deyirlər ki, bunlar şiələrdir. Bunlar rafizilərdir. Amma şiənin kökünə bax. İnnəhu min şiətihi, Saffat surəsi. Buyurur ki, İbrahim Nuhun şiəsi idi. Ya Allah, salavat edin, ya Muhammed. İbrahim Nuhun şiəsi idi. Şiənin kökü buradan gəlir. Şiə nədir? Tərəfdar deməkdir. İbrahim Nuhun şiəsi idi. Həmin bu alimlər Əhl-i Beyt haqqında bir şeir yazırdılarsa, bir hədis deyirdilərsə, o deyib onlara həmlə gətirirdilər, həmlə edirdilər. Onlardan biri də Nisaidir. Baxın, Nisai məşhur o Sihah-i Sittədən birini yazan, Sünəni Nisaini yazan. Gedir Şama. Gedir görür ki, hamı Muaviyyədən, Əbu Bəkirdən, Ömərdən, Əbu Hüreyrədən, Coxolu gelirlər namizədi.
Ebu Hüreyre'den ve diğerlerinden hadis getirirler ama Ali'nin adını seçmirler. Ali'nin adını seçmirler. Hemin bu Nisai bir kitab yazır. Adını koyur Xəsais. Ali fəzilətləri haqqında bir kitab yazır. Yeniden bu səfər edir Şama. Şama səfər edir, orada deyilir ki, niyə Muaviyyədən hədis gətirmədin? Deyir ki, mən nə qədər baxdım, Peyğəmbərdən Muaviyyənin fəziləti haqqında bir düzgün hədis tapa bilmədim, əgər bir dənə. Dedi, nə bilir? Dedi ki, Peyğəmbər deyir ki, Allah Muaviyyənin qarnını doyurmasın. Düzgün hədis tapdığım bu olubdur. Deyir, həmin bu Nisaini vurdular, dövdülər, iki gündən sonra Nisai getdi rəhmətə. Nəyə görə? Çünki Əlidən hədis gətirir. Baxın, internetdə də olar, baxarsınız inşallah. Doktor İmad İsam Vəhabi olub, Yəmənlidir, Səbi Ərəbistanda təhsil alıb, əvvəli Vəhabi olub, və Əli haqqında da Əlinin ziddinə də bir kitab yazıb və sonradan gedib oxuyub, mütalə edib, Şiəliyi qəbul edib. Maraqlı da budur ki, Şiəliyi nədən qəbul edib? Şiəliyi Şafiinin bir kitabını oxuyarkən Əli haqqında olan gözəl hədislərdən istifadə edib. Onda Şiə kitabını oxumayıb, ha? Gedib Sünni kitabını oxuyub, mütalə edib Şiə olub. Və səbəbi də bu olub ki, həmin o Şafiinin kitabının bir yanında yazmışdılar ki, bu kitablara hər kim toxuna bilməz, istifadə edə bilməz. Səbəbini soruşub. Sonra deyir, oxuyandan sonra gördüm ki, Əli fəzilətləri haqqında danışdığına görə bu kitaba qadağa qoyublar Səbi Ərəbistanda. Və bu alim özü deyir ki, məqsəd, Vahabiyyətin məqsədi budur ki, bugün Ərəbistan Universitetində də yazılan tezlər, məqalələr Əli Aleyhisselam haqqında gələn ayələri sual altına gətirməkdir. Əhl-i Beytin məzmunluğu budur. Salavat edəyəm, Muhammed var. Allahumma səlli ala Muhammed. Əli belə məzlum idi. Fatimə belə məzlum idi. Allah Taala Quranda bir neçə şeyi mübarək bilib. Bir məkanı mübarək bilib. Quranda buyurur ki, bibəqqətə mübarəkən, Məkkəni mübarək bilib. Allah Taala İsra surəsində və barək nəhavləhu, Məscidül Həramı mübarək bilib. Məscidül Əqsanı mübarək bilib. Allah Taala digər ayələrdə zamanları mübarək bilib. İnna ənzəlnahu fi leylətin mübarəkə. Qədir gecəsini mübarək bilib. Niyə? Quran nazil olub. Allah Taala kitabı və əşyanı da mübarək bilib. Qur'anı mübarək bilib. Allah Taala Yusuf əleyhissalamın köynəyini mübarək bilib. Allah Taala bəzi insanları da mübarək bilib. Bərəkətli bilib. İsa əleyhissalam haqqında buyurur ki, "Və cəaləni mübarəkən." İsa buyurur, "Allah məni mübarək qərar verdi." Zaman da mübarək ola bilər. Məkan da mübarək ola bilər. Şəxs da mübarək ola bilər. Xanım Zəhra salamınla əleyha da mübarək idi. Xanım Zəhra salamınla əleyhanın ömrü də mübarək idi. Xanım Zəhra salamınla əleyhanın ömrü bərəkətli idi. Baxın, 18 il ömr eləyib. 18 il ömr eləyib. Bu mübarək ömrünün nəticəsi budur ki, bəziləri onun haqqında oxuyub hidayət olurlar. Əbdülmünim Sudani, sünni bir alim, deyir ki, xanım Zəhranın fələk xutbəsini oxuyandan sonra hidayət oldum. Binuri Fatimə ihdədəytu kitab yazır, kitabının adını qoyur ki, Fatimənin nuru ilə hidayət oldum. Fatimənin nuru ilə hidayət oldum. 18 il ömr eləyib, mübarək ömr eləyib, bərəkətli ömr eləyib. Xanım Zəhranın təsbihi, Xanım Zəhranın verilən hədiyə təsbih Peyğəmbər tərəfindən. Mən kitabların birində oxudum.
Ve həmin şəhərə gedənlərlə də maraqlandım, gördüm həqiqəti var. O da bundan ibarətdir ki, yazırlar ki, 1917-ci ildə Portuqaliyanın Lissabon şəhərində, Portuqaliyanın Lissabon paytaxtında, orada Piberi yarım adası Lissabonun qərb tərəfində bir kilisə var. Kilisə var, adı da Fatimə kilisəsidir. 1917-ci ildə o kilisənin adı Fatimə kilisəsidir. Deyilənlərə görə, yazılanlara görə, üç balaca uşaq orada oynayarkən həmin məntəqədə görüblər göydən bir nur gəldi və bir bağlı xanım gəldi. Və bu uşaqlarla dediklərinə görə danışıb və bu uşaqlara təsbehi öyrədib. Baxın, təsbehi öyrədib. O gündən belə, 1917-ci ildən belə, həmin Portuqaliyanın Lissabon paytaxtında o kilisə bütün xristiyanların ziyarətgahına çevrilib. Hətta yazırlar ki, öz dillərində həmin öyrədilən təsbehi onlar da zikr edirlər. Gedənlər də vardı, şahidlər də vardı. Xanım Zəhranın bərəkətli ömrü budur, mübarək ömrü budur. Xanım Zəhra salamunla əleyhanın məqamı o qədər ucadır ki, Allah Taala Quranda bir çox ayələrdə Xanım Zəhraya hörmətlə yanaşır. Baxın, Mübahələ ayəsində çox bilirsiniz, eşitmişsiniz. Mübahələ ayəsində Peyğəmbərimiz xristiyanlarla mübahələyə gedəndə Allahın buyurduğuna görə فَقُلْ تَعَالَ بْنَدُوا أَبْنَا أَنَا وَأَبْنَا أَكُمَ نِسَا أَنَا وَنِسَا أَكُمْ وَأَنْفُسَنَا وَأَنْفُسَكُمْ Peyğəmbər kimi götürdü? Əlini götürdü? Həsəni götürdü? Hüseyni götürdü? Fatiməni götürdü? O tərəfdən kimlər gəldi? Keşikçilər gəldilər. Allah Quranda buyurur ki, Nisa əna və nisa əkum. Diqqət edin. Qadınlarınızı götürün. Amma orada neçə dənə qadın vardı? Bir dənə qadın vardı. O da kim idi? Fatimə Zəhra salamunla əleyhə idi. Allah burada niyə deyir nisa əna? Deyəkdi imraə. Tək şəkildə gətirəkdi. Xanım Zəhranın məqamını böyüklüyünü göstərmək üçün cəm şəkildə gəlirdi. Nisa əna böyüklüyünü göstərir. Digər bir ayədə Allah Taala xanım Zəhra salamunla əleyhanın uca məqamını belə göstərir. Baxın, və yoxda imunət təamə alə hubbihi miskinən və yetimən və əsira. Əhl-i Beyt əleyhissalam, Həsən əleyhissalam, Hüseyn əleyhissalam, Fatimə Zəhra salamunla əleyhə və Əliyyə ibn Əbi Talib əleyhissalam yeməklərini oruç tutub, yeməklərini bir gün yetimə, bir gün fəqirə, bir gün əsirə verdi. Və Allah Taala bir insan surəsini Əhl-i Beyt haqqında nazil elədi. Və cənnətdə olan bütün nemətləri sağladı. Gözəl billur qablarda içkilər verirlər. Zəncəbillə qarışıq içkilər verirlər. Gözəl ipək paltarlar verirlər. Bir-bir nemətlərə toxunur. Amma huriyə toxunmur. Əhlüsünnə alimi deyir, Alusi Allah Taala xanım Zəhranın eşqinə, məqamına görə bu ayədə, bu surədə huri məsələsində toxunmurdu. Amma digər surələrdə vardı. Xanım Zəhra salamunla əleyhanın məqamı budur. Salavat Muhammed var mı? Allahumma salli ala Muhammed ve ali Muhammed. Amma Allah Teala Peygamberimizi güzel hadislerinde de buyurulur ki Ya Fatime senin gazabın benim gazabımdır. Mənim qəzəbim isə Allahın qəzəbidir. Allah Taala bütün müsəlmanlara vacib bilmişdi ki, Əhl-i Beytə məhəbbət göstərmək, onları sevmək,
onlardan itaat eləməli. Bəziləri isə Hanım Zəhra Salamunla Əleyhaya zülm etdilər. Qapı arasında qoydular. Hanım Zəhra Salamunla Əleyhaya şillə vurdular. Onun bətnində olan mübarək mühsini siqdir etdirdilər. Ayşə deyir ki, Buxarının nəqlinə görə Hanım Zəhra Salamunla Əleyha gəldi Əbu Bəkirin yanına, Peyğəmbərin ona verdiyi mirası tələb elədi. Əbu Bəkir vermədiyi də Hanım Zəhra Salamunla Əleyha Əbu Bəkirdən və onun qapısını yandıran Ömərdən və bir çoxlarından inci şəkildə dünyasını dəyişdi. Dünyasını dəyişəndə Hanım Zəhra Salamunla Əleyha Buxarinin yazdığına görə Əli ibn Əbi Talib əleyhissalama vəsiyyət etdi ki, mənim dəfnimdə Əbu Bəkir və Ömərə deməyəsən, icazə verməyəsən ki, mənim dəfnimdə iştirak eləsinlər. Hanım Zəhra Salamunla Əleyha vəsiyyət elədi, rivayətlərə görə Səlman, Miqdad, Əbu Zər, barmaq sayı qədər insanlar dəfnində iştirak etsinlər. Və Hanım Zəhra Salamunla Əleyha Peyğəmbərin buyurduğuna görə Seyyidəti Nisail Aləmin, cənnət qadınlarının əfəndisi, bütün aləmlərin qadınlarının əfəndisi gizli şəkildə dəfn oldu və ingəri kimi də gizli şəkildə qəbri qalmaqdadır, məzarı qalmaqdadır. Baxın, Hanım Zəhra Salamunla Əleyha İtmanı hüccət elədi bizdən. O öz sözdəki deyir ki, mən Peyğəmbərə qiyamət günündə Əbu Bəkirdən, Ömərdən bir çoxlarına şikayət eləyəcəyəm, itmanı hüccət elədi. Dəlili sübut elədi. Dəlili tamamladı. Amma Hanım Zəhra Salamunla Əleyhanı Peyğəmbərin gözəl əmanətini Bəzi rivayətlərə görə 75 gün sonra, bəzi rivayətlərə görə 95 gün sonra, bəzi rivayətlərə görə 90 gün sonra, bəzi rivayətlərə görə isə 6 ay sonra qətlə yetirdilər. O əmanətə xəyanət elədilər. Mən bir hədislə sözümü bitirirəm. Hanım Zəhranın gözəl bir duası ilə. Deyir Hanım Zəhra Salamunla Əleyha, Zan halında sonuncu duanı belə oxudu. Dedi, ilahi, səni an verirəm o şəxsləri ki, üstün qərar vermişsən. İlahi, səni an verirəm Həsən və Hüseynin göz yaşlarına ki, mənim ayrılığımda ağlayacaqlar. Bizim günahkar şiyələri əhv eləkilər. Allahdan arzum da budur ki, Allah-u Teala, Bizim bu məclisimizi ixlasla qəbul eləsin. Amin. Ürəyimizdə, qəlbimizdə nə arzular varsa tezliklə yerinə yetirsin. Amin. Allahdan arzum budur ki, Allah Taala Hanım Zəhra eşqinə zindanda olan qardaşlarımız var, həbsdə olan qardaşlarımız var, nahaq yerə tutulublar. Tezliklə onların qapısını açsın inşallah. Amin. Allahdan arzum budur ki, Allah Taala bizlərin Əvvəl qəbri gecəsində xanım Zəhranı hazır eləsin inşallah. Amin. Və salamu aleykum və rəhmətullahi və bərəkatuh. Elminin bərəkətli olmasına salavat etsin. Allah eləsin, imam zaman məhzənində söz. Kərbəlayı gözəl mucizə ilə Allahın əlində biraz da bərəkət versin. Amin. İnşallah Seyyid Əvazər qardaşımız da iştirak edir. Onu da deyək, o Seyyid Övladı bir cəddəsi, nənəsi Xanım Zəhranın məqamından bizə ərz eləyəcək. Ondan sonra əmisi oğlu Seyyid Talib də inşallah buradadır. O da Xanım Zəhranın məqamında bizi qəmləndirəcək. Bugünkü məclisin ali kesməsindən ötəri Allah sizləri İmam Zaman məhzərində bu mərasimlərdə hesab eləsin deyəsən. Peyğəmbər var, Peyğəmbərim. Allahümme sallallahu ala Muhammed ve ala Muhammed. Euzu billahi mineşşeytanirracim.
Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel âgıbetu lil muttegin. Vel cennetu lil muvahhidin. Vel nâru lil mulhidin. Vesselatu vesselamu ala seyyidil murselin. Seyyidina ve nebiyyina Ebil Kasimi Muhammed. Allahümme salli ala. Allahu aleyhi ve alihi ve sellem ve alihi tahirin siyyema Mevlana sahibi zaman ve halifetir rahman ruhi lehul fida. Allahümme kulli veliyke l-Hüccet ibn-i Hüseyin selavatuke aleyhi ve ala abai fi hazihi sa'ati ve fi kulli sa'a veliyyen ve hafizen ve gaiden ve nasira ve delilen ve ayna hatta tuskinehu arzike tev'a ve tumaddiyehu fiha tevila. Peygamber ve âl-i peygamberi salavat diye. Allahümme salli ala Muhammed ve âl-i Muhammed. Elimizden, obamızdan verdiğimiz şehitleri yad eliyeyi ve hemsinin Kerbela şehitlerini yad eliyey, hususen İmam Hüseyin Aleyhisselam'ın pak olan ruhuna salavat diyey. Allahümme salli ala Muhammed ve âli Muhammed. İnşallah Allah tebarek ve teala İmam-ı Zaman ağanın zuhurunu tezleştirsin. Ve o ağanın nazenin kalbini bizlerden razı olsun diye salavat diyey. Allahümme salli ala Muhammed ve âli Muhammed. Azizlerimiz, eğer biz istesek Hazreti Fatime-i Zehra'nı sizlere tanıttırar. Ya Hazreti Fatime-i Zehra'nın şəxsiyyəti barəsində danışaq, o xanımın şənində olmaz. Niyəsi var? Biz Həzrəti Zehra'nı o cür ki lazımdır tanıyaq, tanıya bilməmişik Həzrəti Zehra'dan danışaq. Hazreti Zehra'dan Allah Tebareş ve Teala danışır. Hazreti Zehra'dan Allah'ın Peygamberi danışır. Hazreti Zehra'dan imamlarımız danışıblar. Onlar tanıyıblar, danışıblar. Biz amma o cür ki lazımdır tanıya bilək, Hazreti Zehra'dan danışaq, onu eləyə bilməmiş. Hazreti Peygamberin bir hadisi var. Merhum Allama Meclisi Bihar-ı Envar kitabının 43. cildinde ve sayfa 65'te böyle buyurur Peygamberden: İnnemâ summiyet Fatimete li'ennel halq futimu en kunhi me'rifeti var. Neye göre Hazreti Fatime-i Zehra'nı Fatime adlandırırlar? Sebebi var. Hazreti Peygamberimiz buyurur, Hazreti Fatime-i Zehra'nı Fatime adlandırırlar. Ona göre ki, tüm cemiyet ile Fatime arasında o mərifəti ki var cemiyet, Hazreti Fatime'ni tanımalıdır, onu eləyə bilməyiblər. Futimu yani qat'i rabite. İnsan Hazreti Fatime-i Zehra'nın mərifətini dərk eləsin, əldə eləsin, bu rabite qırılıb, arada rabite yoxdur. Yani biz Hazreti Fatime-i Zehra'nın həqiqətini tanıyıb öyrənə bilmirik, dərk eləyə bilmirik. Bir məsəl çəkin sizin üçün. Hazreti Peygamber sallallahu aleyhi ve alihi ve sellem, aydın olsun biraz da bizim için. Peygamber Hazreti Emirü'l-Mü'minin Ali aleyhisselamdan oturup danışır. Ebu Zer-i Gaffari de bunlarla bir yerde.
Ebuzer Gaffari peygamberle Ali'nin yanından ayrılıp çölesinde Ömer içeri girirdi. Ebuzer Gaffari Ömer'le rastlaşır, soruşur. Ömer soruşur Ebuzer Gaffari'den. Deyir Ebuzer peygamberin hizmetinde kim var? Ebuzer cevabında buyurur. Peygamber ile bir nefer var idi ama ben onu tanımadım. Hazreti Peygamberin yanında kim vardı? Ömer girir içeri. İçeri giren kimi Hazreti Ali'ni Peygamberine görenden sonra tez Allah'ın Peygamberine, Allah'ın Resuluna itiraz edir. Buyurur ey Allah'ın Resulü sen daim deyirdin ki Ebu Zer Siddir'dir. Yani dünyada da olsa Ebu Zer Gaffar yalan danışmaz. Hazreti Peygamber buyurur, məgər nə olub? Ebu Zer nə yalanı danışır? Deyir, bax, Ebu Zer Qaffari bizim hamımızdan Hazreti Ali'ni gözəl tanıyır, amma çölə çıxanda mənə dedi ki, bir nəfər var Peygamberin xidmətində, mən onu tanımadım. Deməli, mənə yalan danışır. Yalan danışır mənə. Hazreti Peygamber Ömer'in cevabında qayıdır, deyir, Ömer, Ebu Zer burada da düzün danışır. Ebu Zer burada da həqiqəti deyib, o sözün həqiqi mənasında deyib, çün Hazreti Ali'ni Allah ve mən Peygamberden başka dərk eləmiyiblər, tanımıyiblər. Allah'dan ve Allah'ın Peygamberinden başka Hazreti Ali'ni dərk eləmiyiblər. Əzizlərimiz, Əhl-i Beyt o sözleri ki, Hazreti Selman'a deyirdi, ona Hazreti Ebu Zer Qaffariyə demirdi. Çünkü bunların mərifətində də fərq vardı. Bunların dərkində də fərq vardı. Bunların zərfiyyətində də fərq vardı. O sözleri ki, Ebu Zer Qaffariyə deyilirdi, onlar miqdada deyilmirdi. Yani Əhl-i Beyt o sözü deyəndə, Ali o sözü deyəndə, salamullahi aleyhi. Salman'a deyilənlər Ebu Zərə deyilmirdi. Ebu Zərə deyilənlər Miqdada deyilmirdi. Bir söz ərz, xidməti ərz edeyim mən. Bir hədisin. Bir gün bir neçə nəfər yığışırlar, gəlirlər Həzrəti Əliyinin xidmətinə. Ya Ali, sən bizə möcüzə görsətkin. Həzrət Əli bunları işlərindən çəkindirir. Siz bunu dərk eləyə bilməzsiniz. Siz bu möcüzəni həzm eləyə bilməzsiniz. Gəlirlər təzədən 70 nəfər güya bunların ən yaxşıları yığışırlar Həzrəti Əliyinin xidmətinə. Ya Ali, şam namazından, xiftər namazından sonra sən bizə möcüzə görsət ki, ya Ali. Möcüzə görsət ki, Həzrəti Əli bunları çıxardır çölə. Məsciddən çölə. Yolun ortasında durub, yolun bir tərəfinə dua oxuyur əvvəl, yolun sağ tərəfinə işarə edir və yolun sol tərəfinə sol əliyinə işarə edir. Bunlara yolun sağ tərəfində behişti və yolun digər bir tərəfində, sol tərəfində isə cəhənnəmi görsədir. İndi bu insanlar Həzrəti Əliyinin ətrafına yığışmışdılar, bu məsələni həzm eləyə bildilər. Bu məsələni dərk eləyə bildilər, xeyir, mümkün olmadı. Bu 70 nəfərin 68-i kafir oldular. Bəzi rəvayətlər yazır, sonra o biri də kafir oldu. Cəmi bir nəfər qaldı onların içərisində, Meysəm ya Təmmar. İndi nəyə görədir ki, qardaşımız da bəyərdən ərz elədi, indi nəyə görədir ki, bəziləri Həzrəti Əliyini Allah bilirlər, nəuz billah. Muhammed ibn İdris Şafii, Şafii məzhəbinin imamı, dünyasını dəyişəndə deyir, elə bu Həzrəti Əliyinin fəzilətinə kifayət edir, bu Həzrəti Əliyinin şənində kifayət edir ki, bəziləri Həzrəti Əliyinin Allah olmalığında şəkk elədilər, nəuzubillah. Son kəlmələri bundan ibarətdir. Deyir, mənim vəsiyyətimi yazın. Muhammed ibn İdris'i Şafii buyurur. Ahırıncı vəsiyyətimi yazın. Və ma təş Şafii və ləysə yədri Əliyun Rəbbuhu əm Rəbbuhullah. Şafii indi hal-hazırda ölür, dünyasını dəyişir.
hələ dərk eləyə bilməyib ki, Əli onun Allahıdır, ya Allah onun Allahıdır. Hələ dərk eləyə bilməyib Şafi. Bu sözü Şafi deyir öz vəsiyyətdə. Biz dedik, Həzrəti Zəhra da o cür. Həzrəti Fatimi Zəhra da o cür. Həzrəti Əli də o cür. Biz bunların həqiqətini dərk eləyə bilməmişik. Ona qudrətimiz çatmır, ona qudrətimiz yetişmir. Amma biz sonradan o bəzi hadisələrə diqqət edək. O cür ki, lazım idi cəmiyyət bunları qiymətləndirsinlər, o cür olmadı qiymətləndirmək. Bizim İslam dini deyir, bizim şəriət deyir, əmanətə xiyanət olmaz, hətta kafərdən olsa, hətta müşrikdən olsa, amma Həzrəti Peyğəmbər dünyasını dəyişir və cəmiyyət arasında əmanət qoyur, gedir, biz sonrasını görürük Həzrəti Peyğəmbərin əmanəti ilə bunlar necə rəftar edirlər. Peyğəmbərin əmanəti ilə. Mən Həzrəti Əlinin bir yuxusunu xidmət səhəsi deyim, əvvəl bir şey deyim. Şair gözəl qələmə alır. Ah, nə deyək bu qəflətdə qalanlara? Əcnəbidən qələt sözü alanlara Allah özün böyük bəla nazir et. Şəhadət-i Fatimədə əl salanlara. Ah, nə deyək bu qəflətdə qalanlara? Əcnəbidən qələt sözü alanlara Allah özün böyük bəla nazir et. Şəhadət-i Fatimədə əl salanlara. Ürəklərdən zillət tozu silinmir, həqiqətə düzgün nəzər qılınmır, and ola öz izzət-i izvalinə, Fatimənin qəbri hələ bilinmir. And ola öz izzət-i izvalinə, Fatimənin qəbri hələ bilinmir. Əzizlərimiz, bir neçə şeydə Həzrəti Zəhra ilə Həzrəti Əli müştərəkdirlər. Bir-birlərinə oxşarlığı var. Biri bundan ibarətdir. Həzrəti Əli də gecə ilə dəfn olundu, salamullahi əleyh. Və Həzrəti Zəhra da gecə ilə dəfn olundu. İkincisi bundan ibarətdir. Həzrəti Əli salamullahi əleyh də bir neçə nəfərlə dəfn olundu. Həzrəti Zəhra salamullahi əleyhada bir neçə nəfərlə dəfn olundu. Biri bundan ibarətdir. Həzrəti Zəhranın qəbri bugünə qədər məxfidir, gizlindir, bilinmir. Və o cür oldu, 130 il Həzrəti Əlinin qəbri də bilinmədi. Hicrədən bəri tarixi 170-ci ilinə qədər. Həzrəti Zəhranın son günlərində Həzrəti İmam Əli əleyhissalam yuxudan uyanır. Həzrəti Zəhra ilə üz-üzə oturub. Buyurur Zəhracan, mən bu gecə bir yuxu görmüşəm. Həzrəti Zəhra buyurur, əm oğlucan, sən o yuxunu mənə danış, mən də onun təbirini ərz edeyim. Əm oğlucan, yuxu nədən ibarətdir? Həzrəti Əli buyurdu, Zəhracan, mən gecə yuxuda gördüm, bir əlimdə şam yanır və digər bir əlimdə də Quran var. Külək əsdi güclü bir külək, əlimdə olan şamı söndürdü və Quran-ı Kərimdə vərəv-vərəv olub çöllərə səpildi. Zəhra dedi, əm oğlucan, bu yuxunun təbirini mən sənə deyərəm. Əm oğlucan, o şəmi ki, sən ondan danışırsan, o şəmi ki, ondan danışırlar, o məni Zəhrayım, əm oğlucan, məni Zəhra ölürəm dünyadır. Bəs Zəhracan, o Quran vərəq-vərəq oldu, o nə idi? Zəhra buyurdu, əm oğlucan, o da mənim yetim qalan balalarımdır məndən sonra səbəb. Həzrəti Əli ilə Həzrəti Zəhra danışır. Gəldi məqam elə bir yerə çatdı ki,
Hazreti Zehra əmisi oğlu Əliyə buyurdu. Amma olacağım, mən indi belə bir məqama layiqəm. Belə bir məqamın mənzilətim var. Ben nəyə görə bu Mədinənin xanımları mənə selam eləmin? Əli ağladı. Zehra bu Əliyinin ağlamalığını ağladı. Ağladılar, gözyaşı döşdü də. Amma olacağım, nə oldu? Əli buyurdu salamullahi əleyh, Zəhracan sən bundan narahatsan ki, bu Mədinə xanımları sənə səlam eləmir. Amma mən bu bivəfa Mədinəlilərə səlam verirəm, cavabımı almırlar. Həzrəti Əli ağladı, Həzrəti Zəhra ağladı. Həzrəti Zəhra yapışdı iki övladının qolundan, İmam Həsən İmam Hüseyin əleyhissəlamın qolundan. Döndü Hazreti Ali'nin başına, amma oğlucan otur, bu Mədinəlilər sənə selam eləmirlər. Ey 120 min hacı iki qədir xunda Hazreti Ali ilə biyyət eləmişdiniz, harada qaldınız, nəyə görə amma oğlumu tək qoyubsunuz? Buyurdu amma oğlucan, ömrüm nə qədər olsa sənə ehtiram edərəm, özüm ayağa durub sənə selam edərəm. Oturub evdə Əli etdiyi peymana görə, Zülfüqar almıram oğlum ələ Qur'ana görə, soruşan yox halımı döşdən axan qana görə. Soruşan yox halımı döşdən axan qana görə, sinnim 18 olub, yaşım 18 olub, dildə cəvan Zəhraya. Ay cəvanlar, qəmərindən qocalan Zəhraya. Atam olsaydı bəla sındıra bilməzdi məni. Atam olsaydı bəla sındıra bilməzdi məni. Seyri tək qəm töküləydi yora bilməzdi məni. Qorxulu küçədə, ey əzizlərim, qorxulu küçədə sani vura bilməzdi məni. Rəhqozərdən kəməri parələnən Zəhrayam, ay söz əhli qulağı yarələnən Zəhrayam. Ay söz əhli qulağı yarələnən Zəhrayam. Mən o Zəhrayam az ömrümdə ciğər dağlamışam, ağamın cəngidə 90 yarasın bağlamışam, yarasından tökülən qanı yuyub ağlamışam. Ey gözüm, ağla bulud misli dolan Zəhrayam, köylə yafda yarası gizlin olan Zəhrayam. Salamu aleyküm ya bu sözler yok elde çare.
zor. Ay da day da da. Zara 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 zara. Can şöyle verdi. Neyim bu derdi? Zafer münafık gelirler kapını yandıralar. Zara hamileydi, Cenab-ı Mühsün dünyaya gelecekti. İkinci halifenin emriyle kapını yandırdılar. Hanım kaldı kapıyla divarın arasında. Diler o kapıyla divarın arasında kalanda alimler seyitler Fatıma balaları deyirler ne elini çağırdı ne Fizzeni çağırdı ne Hesen'i çağırdı ne Hüseyin'i çağırdı elə bir dəfə dedi Mehdi kendilerin öldü ay ay mənim qalın olan balam qısasını alan bala ay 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 heç peygamberə ata deməyib hürmət əlaməti olaraq həmişə deyərdi ya Resulallah ya Nəbiyallah ya Həbiballah amma bilmirəm o qapıyla divar xanıma neynədi qapıyla divar arasında qalanda belə dedi ata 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 diyar zəra ruhu Khadija can balam anası Khadija cennetdədir zara zara anam sənə qurban ay balam bağ içinanda səslədi ruhu Khadija can balam hamilə sən çəkil dalaya öldü balam cavan balam cavan balam onda bilirsiniz nə dedi çağırdı Fizzəni dedi Fizzə çarşabın başından sürüşüb Fizzə gəl çarşabı sar üstümə Fizzə tez gəl vəli agah eləməm olanı indi bir çarə elə qan apar zəhrəni ayda ucadı ya zəhra İmam-ı Zaman ağanın qəminə şərik olaruq Bayaqları Hacı Fəzail qardaşım da dedi Alim qardaşım dedi Çünki məclisin sahibi İmam-ı Zaman ağadır Ustad Hacı Yəndər dedi Ağlayı bağına dana şəxsən özün hazır olar Ananın adı gələn yerdə bana hazır olar Ay, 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 ay. İmam-ı Zaman ağa gəldim buradadır Əgər burada da dövsə Onu dəvət edirəm Nələsinə görə gəlsin Gələn qədəmlərlə qurbalar Ağa gəl Uzaqdan yaxından Nəlbin yasına gəliblər Bunların dərdi var Bunların mərizi var Bunların müşkülü var Ağa uzaqdan da qonaqlar var Qardaşlarım gəliblər Ay, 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 ay Mevla Ali geldi, gördü Xudaya kapımı yandırıblar. Ömer'in emriyle 300 münafık
insanlar tökülürler benim kapıma ya. Nice lanet dedi ya sen, kumpuz geldi dedi Ömer, bana dinsen kapı yandı. Ama Zehra evde değil, emrederdi Zehra dansın od vuru ben, azabına şerp dolsun, gebrin odla dolsun sani. Mevla Ali Aleyhisselam'ın kollarını bağlayın var, o mezlum Ali başın sol başa koyar. Heybende iştirak edilen bir kişi değil, ben o kişinin elini görmüştüm. Heybende iki parmağıyla neçe ton kapını kaldırmıştım. Ama gördüm bu vakti kapısını yandırırlar, ayağını kalıp kapıyla divar arasında. Ay dağ, ay dağ, ay dağ. Mesut Ali, Mesut Ali. Ben inanabilmedim, dedim Kudaya göresen bu adam, o adamdı. Ah nece olabilir, neçen ton kapını kaldıran eller bağlı kalay. Buradan ustam müzeri bile yazıp dey dedim sen yedullahsın. Dedim sen hani heyder sen ey üzletmişsin. Heyberin kurtardın bilenli işin. Sen yedullah zanniye terpenmüzen. Fatime şiller yer dillenmüzen. Gördüm sen verir. İndi Ali yaparlar mescide Ali'den beyat alalar. İmam Ezanova, İmam Hüseyin'e dey biz de atamızla gittik. Mescide durmuşuk, mescid dolu dey. Gördüm atam bakır bize. Etrafında bir nefer yok dey. Ama bunların hali tarafındadır. Alacak düze kurban oldum. İmam-ı Ali'den baktım balalarıma, gördüm uşaklarımın rengi sarıldım. Dedim Ezzem'im Hüseyin'im niye narahatsız? Dediler ata bunların bu kadar adamı var, biz bizim niye adamımız yok de. Dedi balalarım darık neyin, indi merimde çömeğim gelen. Sözü demiştiler, gördüler mescidin kapıları açıldı. Gördüler Zehra geldi, yapışır Zeynep'in elinden. Em oğlu başını kaldı, em oğlu çömeğin gel ayda da. Ucadı ya Zehra. Nifrin elemezsin. Eğer o nifrin elense alem bilan olur. Hanın elin attı çadrasına, neyler mehcidin sütunları harekete geldi. Salman geldi dedi rahmeten lalemin kızı. Nifrin eleme Ali deyip, eğer nifrin elensin alem bilan olur. Gürlü Zehra dey Salman, feder ki elimden alırlar dinmerem. Elimi de elimden alsalar dinmerem. Ama razı olmadan elimi verim elimden alırlar. Hay Ali, hay Ali, mezlum Ali. Allahu Ekber. Allahu Ekber. Ələblər mücün məhcidlər, bu sözümdə bağışlasınlar məni burada qeyrətli cavanlar. Ələblər mücün məhcidlə oturublar, bir-birlərini bir sual verdi, dedi, xəbər alıram, görəsən kişinin ən çətin günü hansı gün olar kişinin. Biri durdu yayağına, dedi, evinə ruzi gətirə bilməyən xəcalətli olan ailəsindən.
Allah sizi əhləyə qabağında xəcalət eləməsin. Ay qeyrətli qardaşlarım, ailə başçıları, biri-biri yox. Övladı ola, xəstən ola, imkanı olmuyor, dərman edir. Biri-biri yox, borcu ola, borcunu qaytara bilməyir. Çatın günüm budur. Elə bir-birlərin danışırlar, hələ bir cavab verildi. Bu əsnada Hz. Əli gəldi məhcudə. Bir dəfə sualı verən gəldi, bir Əli səndən xəbər aldım. Kişinin dünyada ən çətin günü hansı gündür? Bu sözü deyəndə gördüm, gördülər Mevlanın gözü doldu yaşla. Əlini ağladı. Bir kişinin dünyada ən çətin günü bu gün olar. Gözləri baka baka, xanını qala qapıdan divar arasında. İtmazı dua varındı, ondan sinem var. Xanım Zəhranın axır dəqiqələridir. Dili əli, gəti Qur'anı, başın üstündə Qur'an oldu. Xanım Zeynəbdir, anamın Qur'anı gətirdi, verdim adamı. Mübarək Yasin suresin başladı tilavət eləməyə. Xanım dedi, ağa, mənə Yasin oxu. Sən Yasini qutaran kimi ruhum da bədənimdən çıxaray. Deyib xanım Zeynəbdir, mən baxıram. Gördüm atan Qur'anı ilə yavaş yavaş oxuyur. İlə tələsmədən oxuyur. Bilir ki, surə bitən kimi Zəhra dünyadan gedəcək. Axıra az qalmış, atan təzədən bir də qəhdi ortadan oxudu. Bir neçə ayəni qabaqcadan dedi. Gəldi axırıncı ayə. Ay, ondan götürdü Qur'anı, qoydu ürəyin başına. Yana yana dedi, inna lillah. وَإِنَّا إِلَيْهِ رَاجِعُونَ اِنْ يَاسِبْ خُوش اَتْرِينَ رَاحَتْ يَاد زَحْرَاتَان دِلْتَرْ دُمُونَ اِلَى شِدَّةً عَرِيُّدِ عَلِي Salman deyir, mən əlini belə şiddətən ağlayan görməmişdim. Görməmişdim. Bir gün dedim, ağa, belə ağlayandan sonra bu yetim balaları mən necə sakit edeyim. Mənə bir kəlmə söz dedi, dedim, əli, həqqin var da ağlayasın. Həqqin var belə şiddətən ağlayasın. Dedi, Salman, necə ağlamayayım? Nəvay naydən əfqan gəlirdi. Nəvayi-nayidən əfxan gəldi, o mismarın ucuna qal gəldi. Ucadı ya Zəhra, Allahım zəcid. Bu gecə bu qəbir sandığın, bu qəbir sandıqda yatan müəmmillərin də, müsəlmanların da xüsusilə burada mütləq yad eləməliyəm. Əziz qardaşımız Hacı Ramin də ruhu şad olsun. Onun qəbri burada, ruhu da buradadır, müəmmillərin ruhu buradadır. Allah bu gecə gerçi alimə belə deyirlər, cümə akşamında ərvah-ı müminin azad olur, yəni müminlərin ruhunu Allah azad edir. Allah bu gecə xanım Zəhraya xatır, müminlərin ruhunu azad edəsin ki, onlar gəlib burada iştirak edəsinlər. Zəhralar da ucadan məndən deyəcəksin. Allahım zəhraq etsin. Fatimə nuri xudayı əzəli Fatimə
فاطمه نور خدا یه ازلی دور فاطمه هم سر من رو به علی دور گد خمیده قرد شهیده گد خمیده شهیده غسلون ویر به مرتزا سین سیاره زینبی بای به باقردان جدی مزار بس هستن آف فون ندید فون سنبول غسلون ویر به مرتزا سین سیاره زینبی گوی به باقرگان جدی مزارت این علالو قلدر یا زهرا یا زهرا یا زهرا یا زهرا حامد یا زهرا Gülmedi gül yüzü peygamber evinde Dokuz yıldız digama heydar evinde Sinesi dağlar, gözleri ağlar Sinesi dağlar, gözleri ağlar Duvaras, duvaras, günlerine Sübh kimi lay lay oxurdi Kərbəla şahinə köynəyi toxurdi Güllərinə sübh kimi lay lay oxurdi Kərbəla şahinə köynəyi toxurdi Çıxan, tırasız var. Ya Zəhra Ya Zeynep Gözlerinden şerefe nur yağardı O kadar sevdi musibet baş ağardı Olmadı her dert Düşmanın amet Düşmanın amet Olmadı her dert Düşmanın amet Ya sen ben ekli deyceğim Sili yüzünden Yazdı apardı gellerinin yüzü Ve ya Zehra Sağ olun.
Mədiyədə inşallah. İltimam üçün dua. Vahabi gözü qabağına. Heykəlin dərdə qoyandan soram olan dedidir bu pəri şanı zəhra. Ali qoyub zəhranı gəmrə. Nədir Fatimiyə? Səbr və qurban. Səbr və qurban. Kapımız tek yüreğim yandı gəmündən. Ay göyərçin hara uçdun hərəmündən. Xəstədi canım ay xanım, yoxdu təvanim. Xəstədi canım, yoxdu təvanim. Qoraz gülşən qəlbimi səadət suyu tutmaz. Fatimə can bu dərdimi heç quyu tutmaz. Axı mən dərdini quylara deyirəm sən azara. Mən sənin dərdini quylara da desəm quylarda tutmaz. Ay bağlarımın anası ay ay. Ay gəlin ölən, ay qardaşsız ölən ayısın. Rah, rah. Həsənin sinəsini hər gecə dağlar. Balaca sırğanı tez-tez öpər oğlar. Ləbləri titrər, Zeynəb insan. Ləbləri titrər. Kimi Zeynəbim oxşar həsəl avlar. Qalələri eşitsə yoldan keçən avlar. Sübhə kimi Zeynəbim oxşar həsəl avlar. Qalələri eşitsə yoldan keçən avlar. Lanet sana ey son,
həşrət kimi yandırdı. Zülmdirim ona, zülmdirim ona. Necə zəhrəm Hüseyin sevər anadi. Necə zəhrə cavanın anadi. Necə zəhrəm baxıb həsən boyuna. Toyunun nəqşəsin çəkən anadi. Mən bitirirdim. Hacı Fəzail qardaşım dedi, Hacara dedi mənə, şey, xanım Rüqəyədən bunu denən bir bəndin, xanım Rüqəyənin adı gəlsin. Mən hər dəfə bura gələndə, Hacı mənə yanıma gələk elədi xanım Rüqəyə, xanımla necə məhəbbət əlaqəsi var. Allah ta da artıq eləsin. Allah tezliklə xanım Rüqəyə, xanım Zeynəbin yollarını açsın. Amin. Allah da hamilərə lənət eləsin tezliklə. Və hamilər nabud olsunlar, məhdu nabud olsunlar. Amin. Suriyada müharibə odu sönsün. Amin. Allah da hamilərə dəstək olanlara da lənət eləsin. Amin. Allah sənə yaxşı olaraq onların tərəfindədir. Xanım Rüqəyə deyirlər Zəhra-i Səsalət. O da 3 yaşında Zəhradır. 3 yaşında Zəhradır. Bu sözü deyirəm, bunu deyirəm. Xanım Zeynəb onun qəlbində deyib, Rüqəyyə, ucalsaydın əgər Tuba olardın. Qulaq as, bəlkə eşitməm səni deyə qədər. Ucalsaydın əgər Tuba olardın. Xanımlar gətirəsən dərya olardın. Tez öldürdü seni Ömer sıfetler ve yoksa sen kalıp Zehra olardı. Tez öldürdü seni Ömer sıfetler ve yoksa sen kalıp Zehra olardı. Lay lay anama benzer. Yoksa ne var? İsmetli balam lay lay. İsmetli balam lay lay. Öldürdüler ellerde. Hürmetli balam lay lay. Hürmetli balam lay lay. Olmadı da. Nili qolubi öpdüm, Allah ucadar başın, Allah ucadar başın. Doydun ya dünyadan, vardır hələ 3 yaşın. Ay 3 yaşında balanı ziyaret edənlər, ay qəbrin görməyənlər, mən də görməmişəm. Allah hamıza bu gecə ehsan eləsin. Səsin alınır, onu ton edir. Doydun niyə dünyadan, vardır hələ 3 yaşın. Ağılır balaca qızlar, izzətli balam lay lay. Bunu da deyirəm tadım. Qoydun başın üstündə bir xırdaca cəhvarə, bir xırdaca cəhvarə. Astın dərdi varə, göyçək iki güç varə, göyçək iki güç varə. Lay lay ayaq yarə, lay
کفنی داره گم گستی گربت ده تا گتل بالان لای لای آلما بی درد و درمان گریا سندردی اوزادا استغفر الله ربي واتوب اليه استغفر الله الذي لا اله الا هو الحي القيوم الرحمن الرحيم ذو الجلال والاكرام بديع السماوات والارض من جميع ظلمي وجرمي واسرافي على نفسي واتوب اليه اللهم زد عمرا Uca Allah'ın akder cahine Dedim hazır dua edeceğim On defa diyen Ya Allah Allah'ım Ya Allah Ya Allah Ya Beş defa dedi uca Ya düzen. Bunu Hüseyin'in men dili zarz edilen behişti zahide ver. Haşriden Hüseyin'i bize. Demem ki خیره ملیم بار بهش لای گیم نه ایزت آر نه مدام نه جاه شای گیم بهش و گل اگر آلاسان جزم سخصون الهی جهنمنده دیانسان Hüseyin aşığıyım cehenneminde de yansam Hüseyin aşığıyım ya mahbubi ya Allah ya mabudi ya Allah rahmlana ya Allah maşama burada benden avazo ya Rabbel alem يا مدرب القلوب والأبصار يا مدبر الليل والنهار يا محول الحول والأحوال حول حالنا إلى أحسن الحال Allah'ın verenlerine bu kadar çok hatırlam. Kalbim bir tane duyuyor. Dünem ben arz eledim. Kardeşler söhbet elediler. Sonra Roza değildi. Söhbetin evvelinde de bu hadisin başlangıcında da arz eledik şey. Ya İmam-ı Zaman. Ey Peygamberin evladı, ey Zehra'nın balası. Ey gizlince Zehra kabri üstünde ağlayan, ey derdini hiç kese demeyen zaman imamı. Bu meclise gelmeyi bizden yola salmak ise sendendir. Allah
سلام بدیم که دوام در جا خاطر نه او ناقص از آبادیمونو بیزدن قبول ده. آمین. الهی پروردگار عالم سلام بدیم الله لغون خاطر نه. الله سندن استوری پیغمبر خاطر نه. سندن استوری معصوم الله خاطر نه. Bu əziz gecədə göz yaşlarımızı İmam Zaman ağanın göz yaşlarına qatan o qəmlənən möminlərdən bizlərə qərar Allah sənan verdi öz Allahlığın xatirinə. Allah bizim bu təziyyədarlığımızla İmam Zaman ağayı bizləri başsağlıq verənlərdən hesab edir. Allah sənan verdi bir qərdəman dərcə xatirinə. Artıq elə bir adət olub ki, keçən ildə, o bir ildə, bu ildə Seyyid bizim davetimizi kabul eledi, geldi. Allah onun sesine, ilmine daima bereket ata eledi. Allah sana bölümü qədəban edər cavab hatırına. Bu aziz gecədə bizim salamlarımızı, bizim başsağlıqlarımızı zamanı imamı İmam Zaman ağaya yetirdi. Allah sana bölümü qədəban edər cavab hatırına. Qəribliyidə olanlarımızı hepsi mahfuz edər. İlahi o kəslər ki, nahak ilə zindana düşüblər. Nahak ilə zindana düşən mümin heyyət var, ruhani heyyət var. Tez bir zamanda onların üzünə zindanın bağlı qapıların açıq qərar. Allah sənə onun ölümü qədəban edər bir o xatirlə. Əsgəri olanlarımız var. Mən sizin başlanğıcında dedik, onları məlun ermənilərin şərdindən və onların erməni xislətdiyi bəzi komandirləri var, onların şərdindən bizi məhfuz edək. Allah şəhidlərimiz var, dünən Azərbaycanların soy bölümü idi bizim kəndimizdən və dünənləri yad elədi, 13 nəfəri doğrayıblar, şəhadətə yetiriblər. Və onlarla bahan müharibə veteranlar olub, müharibədə şəhadətə yetənlər olub, Qarabağ şəhidləri, Lənkəran şəhidləri, onları Əhl-i Beytin şəhidlərinə bağışdı. Din yolunda şəhadətə yetən mehrab şəhidlər olub. Allah onları qəriq rəhmət elə. Qarşımızda olan qəbristanlıqda validən ruhu silə, ərham, mömin, möminə onları bağışdı, rəhmət elə. Və məxsusən bu məclisdən töhfə Allah getirsin o şəxsin məzarına ki, daima Həzrət xanım Zəhra salamullah əleyhanın özünün və onun mərasimlərinin xidmətində olan Hacı Ramin qardaşımız dünyasını artıq 2 ildir vida edib. Allah əhl-i beyti bu gecə ona qonaq qərar verir. Onun qardaşına, valideynlərinə səbr ata ilə. Yollardan yerində salim bərqərar edir. Allah sənə bir öz Allahlığın xatirinə Allah dualarımızı qəbul edər. Allah uşağı olmayanlar, övladı olmayanlar ilahi səni and veririk. Peyğəmbər Əleyhissalamın xatirinə, ki Peyğəmbər sələvatullaha da əbtər dedirlər, yəni sonsuz dedirlər. Xanım Zəhranın dünyaya gəlişi ilə o Peyğəmbərə sonsuz deyənləri lal elədi Fatimə, o əbtər deyənləri divanə elədi Fatimə. Allah Peyğəmbərin qəlbini ki Zəhranın dünyaya gəlişi ilə sevindirdi. Allah şək satmayan yerdə bu doktorlar, bu kimlər, aparatura, hamısı nisbidir Allah, səndən başqa bilən yoxdur. İlahi, sən Həzrəti Zəkəriyyaya, ilahi, sən Həzrəti İbrahim Peyğəmbərə elə məqamda elə vaxtı övlad vermişsən, Allah, onlar özləri də heç düşünmürlər onu, Allah, övladı olmayanlara tez bir zamanda övlad inayət edir. Övladı olmayanlara övlad inayət edir. İlahi, borcu olanların borcunu ödənməsində sənin qəni adın var, o adın xatirinə onu tezliklə müvəffəq edər. Üzrlərimizi yerin göndərməsindən hepsi məhfuz edər. İlahi, sənə onu gördüyü öz Allahlığın xatirinə, Hacı Bəyə buyurduyu ailə başçılarının ailə yanında xəzili şərməndə qərar vermək. Allah sənə onu gördüyü öz Allahlığın xatirinə işğal olunmuş torpaqlarımız var. Ki orada məhsidlərimiz var, indi bilmirik nə gündədir, hansı haldadır sənin o məhsidlərin, hansı vəziyyətdədir Allah xəbərimiz yoxdur. 25 ildir bizi dünya alladır, gəlirlər, yoxlayırlar, baxırlar, rüşvətini alır, pulunu alır, bihudə bizi avar edir. O Hansdan, Markdan, Johnsdan bizə bir şey çıxmaz, Allah zamanı imamın əli ilə o torpaqları bizə getirir. Allah sənə an bölümü qədrəman edər ki, xatirinə. Bu əziz gecədə zamanı imamını bizlərindən hazır qərar verir. Burada oturan bütün möminləri Peyğəmbərə, Əhl-i Beytə, İmam Hüseynə bağışdır. Zamanları Əliyyü Əkbərə, yeni yetmələri var burada. Həzrəti Qasım Əleyhisselama bağışdır. Körpələri Əli Əsərə və xanın Rüqəyyəyə bağışdır. Möminlərlə bahəm bizdən bilən bu gün əzadadır elədilər onları. Zeynəb-i Kubraya, xanım Fatımatı, Zəhra Xədizi Kubraya bağışlar. Allah sənə onun elini qədəman dərcə xatirinə ustadlar, kərbələr işən,
Hacer Pazar ve dönemlerde hizmet ederler Allah. Alimlerimizin eline bereket. Allah selam ve izzet zalalı hatırına bizleri Ehl-i Beyt kapısından başka kapıda ağlatma. Allah selam ve izzet zalalı hatırına bizleri Ehl-i Beyt kapısından başka kapıda ağlatma. Allah selam ve öz Allah'ın hatırına tüm dualarımızı kabul edin. İlahi bir an da duyduğunu bakan ki sizinle bayağı duyduğunu o zindana nahak edilmişler ki bu gecede onların zehra feryadını imam zaman işidir. Allah zindanın bağlı kapılarını onların yüzüne atsın. Amin. Allah sana ve öz Allah'ın hatırına bu nakis azazadımızı bizden kabul edin. Bu ilin eyyamı zehrasını bize kismet edin. Gelen ilin de zehra eyyamını ve bu cemle bakan bizlere kismet edin. Allah o kestir ki bizlerle vardı aramızda, indi aramızda yoktular dünyaların vidaylıklar. Olayı qəriqi rəhmət qərar. Amin. Allah sənə an verir müqərrəman dəlbirə xatirinə, evi olmayanlara ev əta ilə. Amin. Allah bu əziz günlərdə yenə də bizim başsağlığımız İmam Cəman ağaya bizdən qərar götür. Amin. Allah'ım bunu deyirəm. Hər kəs hani möhtazdır, bu dualar onun qəlbində var. Elə dualar var, onu nə xanım öz əlinə deyə bilir, nə ər öz hanımına deyə bilir, insan, kişi öz Rəbbi ilə, xanım da öz Rəbbi ilə onu bir nəcva edir, pıçıltı edir, onu heç kəsə demək olmur. Allah sənə anmıyor, müqərrəman edər ki, xatirinə. O qəlblər ki var, o istəklər ki var, o arzular ki var qəlblərdədir. Onu heç kəsə demək olmur, Allah onlardan sən agahsan. Allah o qəlblərdə olan gizli müşkilləri xeyrə mübəddəl edir. محمد المصطفى وعلي المرتضى والفاطمة الزهراء والحسن المجتبى وبحق علي بن الحسين محمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والقائم الحجتين الحمية صلاة الله وسلام عليهم أجمعين وبحق حرمة سورة المباركة الفاتحة مع الإخلاص يقرأنا صلوات